ayrıldık bir günde, sevişti bir günde. Hele hamsi bir güne kalmıştı. Onda bu oğlan fikri ciddi olmuyor. Ne bileyim valla. Dile çıkır be. Yalvarırım, yalvarırım, yalvarırım. Yine almandan benim ben bir tek senin oğlum. Sensiz dayaz islerim seninle derin olur. Sensiz gündüzüm gece xeyrim şerim olur. Mənə bu cehennem bakı seninle serin olur. Sevgiden yazmayıblar mən senden yazan kimi. Çok tatlısın, güzelsin, şeker kimi baban senin. Kaşın kara, gözün kara, kömürcüğümü babam senin. Çok tatlısın, güzelsin, şeker kimi babam senin. Harda olsan ora gelerem, sevmesen de yine severem. Kal desen kalarım, öl desen ölerem, seni seven birisi olarım. Ay Gehraman! Nətəsən? Canım mənim ürəyimə ölməmişsən? Sevgilim səni mən atdım, başqasını tapdım. İndi sən də qal yana yana, günahı məndə axtarma. Heç məni qınama. Boş versənə. Aşk mı kaldı artık? Herkes gördüğünü sever olmuş. Ne olduğuna değil, ne verdiğine bakar olmuş. Görüştü bir günde, ayrıldık bir günde, sevişti bir günde. Hele hamsi bir güne kalmıştı. Onda bu oğlan fikri ciddi olmuyor. Ne bileyim valla. Dile çıkır be. Yalvarırım, yalvarırım, yalvarırım. Gələcəkdə sevgilim olacaq oğlana səslənirəm. Etdiyin bütün səhvlərini unut. Çünki həyatının ən böyük səhvi mən olacağım. Biraz da kefələ, az qaldı. Naxçıvan özündənəm də. Məzələsən. Valla. Durdun Naxçıvan. Ha da və. Qoqiz hə, nəyəm? Qoqiz Naxçıvanlıyam da və. Naxçıvan arasında? Şərurdanım da. Şərurdan olmalı da. Şərurdan. Aysa, qula. Bir gün ne deyirəm? Şərurdan. Məni əzizdir mənim üçün can deyən. Hər kəlməmdə can sənə qurban deyən. Qazanalar nə dərsən ayqam deyən. Qaqaşına qurban olmuşam kirim, hər qaqaşına qurban olmuşam. Mən düzlərdən danışıram, əyrilər səndən olanlardandır. Ya da baş aşağı toyuq kimi dənlən olanlardandır. Belə özümüz kötü kimi uşaqlarıq, baltadan qorxumuz yoxdur. Necə ki balta kimi bizi kəsməyə çalışıb kötü məndən olanlardandır. Sevgi var, amma sevgi çətinliyi sevir. Uzaqlıqlarını sevir. Asanlığı sevmir. Sevgi əziyyəti sevir, sevgi fikirləşməyi, sevgi darıxmağı sevir. Əlində olanı rahatlıqla sevə bilmərsən. Sevgi əzabdır, sevgi əziyyətdir. Sevgi üçün uzaqlıq sevgidir. Niyə həmişə əlin çatmayanı daha çox sevirsən? Əlində insan nankördür. İnsan əlində olanın dəyərini bilmir. İnsan əziyyət çəkməyi sevir. İnsan yanındakının dəyər qiymətini bilmir. İnsan itirəndən sonra dəyər qiymət verir, əziz izləyicilərim. İnsan itirdiyindən sonra dəyərini bilir, peşmançılığı sevir. Nə bilmək, insan əlində olanın heç vaxt gəlir.